Niye olmaz? Sizin prezidentiniz her gün çıxır deyir ki, söz azadlığı, azad toplaşma azadlığı, ne bileyim, oyan bir anı. Vatandaşı ya. Benim de, ben onu seviyorum. Bugün gündə sizə şükür eləmədik. Yox, biz şükür eləmədik. Niye? Biz şükür eləmədik. Biz bugün şükür eləməməliyik. Biz bugün səbirsiz olmalıyıq. Mənim ne fark edeyim? Ya, biraz sonra müraciət edeyim. Yani o tərəfdən də vəkili müraciət edeyim. Nasıl haber gəlir? Mən sizə razıyam. Gələcək, gələcək. Siz deyirsiniz ki, müraciət elədim, 5 dəqiqə dönüb gedirdi, dalda mənə çalışır. Olmaz haber. Deyirsən ki, müraciət edin ki, bana bir dəqiq çağırsın. Müraciət edin ki, bu... Yox, mən heç sözlemi, yeniden deyirəm. Yəni, məsələn, sıradan bir bayırda olan vətəndaşdan söhbət geçseydi, problem olmaz. Bu adam acılığa səs geçirdi. Biz hospitalda. Yəni, bunun bu qədər vaxtı yoxdur axı səhbələ. Ki, məhkəmə... Müraciət edin ki, bir yuxarı eləyəndə birdən mollayacaq. İzah eləyəm, mən də sizə bir dövlət adamı kimi. Yəni, dövlətdə olan bir adam kimi müraciət edirəm. Üzr istəyirəm hamıdan. Orada yolu bağlamışdılar polislər. Və bura qalxmağa qoymadılar uşaqları. Mən də Dilara xanımı gözlədim, hamı toplaşmaq üçün. Hamı realdan da gələcək insanlar var idi. Belə qərar gəldik ki, burada aksiya keçirsək əgər, hər hansı bir şüarı səsləndirsək, o saat işi saxlayacaqlar. Ona görə də belə qərar gəlirəm ki, biz zaten simbolik formada bu iş həm xarici, həm daxili ictimaiyyəti və medianı şey eləməyə çalışır, diqqətini cəlb eləməyə çalışır. Və mehmanı səyahətindən çalışırıq ki, onun yanındayıq. Və digər siyasi məhbusların yanındayıq. Və bir də bu apellyasiya məhkəməsinin və digər məhkəmələrin qanunsuz işləməsini, siyasi sifarişlə işləməsini göstərmək istəyirik, çatdırmaq istəyirik. Ona görə sizdən xahiş edirəm. Bugün məlumat yayıldı ki, gəlcə dünən axşam mehman qospitala aparılıb və o, bu məlumata əsasən istərdim ki, biz gedək həmin qospitalın qabağında toplaşan və mehmanın yanında olduğumuzu hiss elətdirək. Yox, əgər məlumat penitensiyar xidmət tərəfindən yanlış yayılıbsa, biz penitensiyar xidmət yanına gedək və orada onun yanında olduğumuz sənətdir. Necə düşünürsünüz? Çünki biz burada hər hansı bir aksiyaya başlasaq, keçirməyə çalışsaq, hər hansı bir effekt olacağını düşünmürəm. Yəni, anındaca saxlayacaqlar, boş yerə, yəni, kim tutula bilər, cəlmənilə bilər, mən istəmirəm ki, bir nəfər üçün və yaxud da bir neçə nəfər üçün nələr eləyirsək, çalışırıqsa, 5 nəfər də əlavə olaraq tutulsun. Yəni, bu mənası olmuyor. Ona görə də bir yerdə sizin aksiyaya gələnlər dediniz aşağıda saxlanılır. Bəli, bəli. Saxlanılır deyəndə, yəni polis qabağına olur ki, qoymur gəlsinlər. Siz özünüzü təqdim edərdiniz? Mete Türksoy. Bugün bura toplaşmaqda məqsəd nə idi? Məqsəd bayaqda gedərdim, kimsə üstündən biraz qaçışmı, tənqi nəfəs olmuşam. Məqsəd ondan ibarətdir ki, sadəcə daxili və xarici ictimaiyyəti, yəni siyasi ictimaiyyəti, mehman və digər 150 məhbus üzərində fikrini toplamaq, cəmləşdirmək. Və mehmanın alıcılığı aksiyasını, necə özünün və digərlərinin həbsini gündəmləşdirib, həmin o məsələ üzərini daha da aktivləşdirmək və həm hökumətin, həm də xarici dəstəyin daha da cəmlənməsini və bu məsələ üzərini daha da hökumət təzyiq edilməsini istəyirik. Yəni. Və ümid edirik ki, təbii ki, bizim elədiyimiz, mən bilmirəm hansı tərəfçi effektiv ola bilər, amma ən azından buna çalışırıq, yəni istəyirik ki, bu məsələ bir şey olsun, əlimizdən gələn eləyək. Ona görə də çox xahiş edirəm, kim əgər gəlmək istəyirsə, eventi düzəldim, donma. Eventi mən elə bilmirəm, gəlirəm. Ona hal-hazırda aşağıda da, orada uşaqlar hamısı oradadırlar. Aşağı lazımdır, aşağı lazımdır. Kimi eventi düzəldim, bir eventi düzəldim, hoş planda var. Sizi hara aparırlar? Mən bilmirəm, aparırlar. Niyə aparırsınız? Hara aparırsınız? Yox, hara aparırsınız? Hara aparırsınız? Və niyə aparırsınız?
Hara aparırsınız vatandaşı? Ne diyorum aparsınlar. Yok yer, hara aparırsınız? Yok mülki giyimdə siz təqdim eləmirsiniz özünüzü. Həbib. Özünüzü təqdim edin. Mülki maşında da aparırsınız. Hara aparırsınız? Polis maşı. Hara aparırsınız? Götürün. Bizim fikrimiz ictimaiyyəti mehmana yönəltməkdir. İndi aparsalar da onsuz da hər birimiz apara bilərlər. Kimsə etiraz edəcək, onu da aparacaqlar. Əsas fikrimizi cəmiyyəyə mehmana yönəldək. İctimaiyyəti buna. Burada ən azından başqa bir şey eləmək olardı ki, aparmasın. Az deyim. Bölümü yaptım.